Dəyərli izləyicilər, sizə bugün super 3 otaqlı, 6 qarajlı həyət evi təqdim edirəm. İndi isə keçək və bu hissəsi evin qaraj hissəsidir, asfalt yolun kənarındadır. Buradan keçdik evin giriş hissəsinə. Marşrut dayanacağından cəmi 50 metr olar. Yəni çox olmaz, bəlkə də az olar, çox olmaz. Məsafədə yerləşir. İlk öncə sizə qarajını göstərim. Aşağı hissədən sizə qarajını göstərim. Ondan sonra keçək evin içində tanış olaq. Rahatçılıqla maşın daxil olur qaraja. Buradan sizə qayıdıb keçək evin içində sizə tanış edeyim. 3 otaqdan ibarətdir. İdeal qiymətə təklif olunur. Marşrut dayanacağından cəmi 50 metr məsafədə. Yeri də çox gözəl yerdir, quru ərazidir. Solda evin mətbəxidir. Bütün pəncərələrinin qarşısı açıqdır. Bura evin qonaq otağı. Buradan keçdik digər yataq otağı. Ölçülər kifayət qədər genişdir. Cəmi qiymət 53 min manat. Real alıcıya qiymətdə endirim nəzərdə tutulub. Burası evin santər qovşağı. Tam ətrafı məlumatı əlaqə nömrəmizdən əldə edə bilərsiniz. Kanalımıza abunə olub bildirişləri açmaq unutmayın. Əgər siz də evinizi satırsınızsa bizimlə əlaqə saxlayın. Diqqətiniz üçün təşəkkürlər. Sağ olun.